Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Fransanın indiki halda Ermənistanı silahlandırması tamam başka məqsədlərə hesablanıb. Burada iki tərəfli münasibətlərdən daha çox məhz şəxsi maraqlar əsas götürülür. Amma bəzi məsələlər də diqqətdə saxlanılmalıdır. Ermənistana verilən silahların Azərbaycan üçün hansı durumda təhlükə və narahatlıq olması amilini də unutma olmaz. Bunu Telegraf.com-a hərbi ekspert polkovnik Zeyir Cəfərov deyib. O qeyd edib ki, Ermənistanın hava məkanını qorumaq istəyən Fransa bununla əsas istiqamətdə ilk addım atmaq istəyir. Çünki Ermənistanın hava məkanı Rusiyanın verdiyi köhnə hava hücumundan müdafiə silahları ilə qorunur. İndi isə yeni nəsil silahlar verilir. Amma bu 100%-lik olmasa da müəyyən çətir rolunu oynayacaq amil kimi dəyərləndirilir. Fakt odur ki, hərbi sənaye kompleksi inkişaf etmiş İsrail belə Hamas hücumlarından öz hava məkanını qoruya bilmədi. Polkovnik hesab edir ki, Fransadan Ermənistana verilən hava hücumundan müdafiə silahları raketlər bölgə üçün təhlükə yaratmaq gücündədir. Ona görə də müəyyən gərginliklər, narahatlıqlar ola bilər. Azərbaycan tərəfi buna qarşı sözsüz ki, önləyici işlər görür. Həmin raketlərin hansı formada zərərsizləşdirilməsi ilə bağlı planlar da sözsüz ki, gündəmdə saxlanılan məsələlərdəndir. Üzeyir Cəfərova görə Ermənistanın bu raketlərlə Azərbaycana qarşı nəsə bir təhlükə yaratmaq imkanları da yoxdur. Burada əsas hədəf Rusiyadır. Fransa Rusiyanı Cənubi Qafqazda sıxışdırıb çıxarmaq üçün ilkin gedişləridir. Ermənistana verilən silahlar da bu elementlərdən biridir. Bununla güya Ermənistanı Rusiyanın himayəsindən xilas edəcəklərini düşünürlər. Hətta Fransanın burada hərbi baza yaradacağı ilə bağlı fikirlər də səslənir. Bu qısa zamanda sözsüz ki, mümkün deyil. Bütün bunlar isə Cənubi Qafqazda gərginliyin saxlanılmasına xidmət edir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.